Hörmətli izləyicilər, hər vaxtınız xeyirli olsun. Xırdalan şəhərində sizə yeni bir mənzil təqdim edəcəm. 47 kvadrat metrlik 2 otaqlıya düzəldilib hündür mərtəbəli binada yerləşir. Çox gözəl proyekti var, çox əla təmir edilib və bütün mebelləri ilə birlikdə satılır. Belə bir koridor, sağ tərəfdə yerləşir hamam otağı, tam təmirlidir və tam təchizatlıdır. Bütün aksesuarlar quraşdırılıb, hörmətli izləyicilər. Ev çox səliqəlidir. Təmirdən yeni çıxan evlərə bənzəyir. Bax belə bir koridor, sağda hamam otağı idi, baxdıq. Burada yerləşir mənzilin yataq otağı və yataq otağından eyvan sahəsinə çıxışı var. Nəzərinizə çatdırım ki, bütün elektronika və mebel avadanlıqlar hamısı qalır. Bahalı Mitsubishi kondisioner eyvan sahəsi var. Kombi eyvan sahəsində quraşdırılıb. Qazın sayğacı eyvan sahəsindədir. Açıq eyvanı var mənzilin. Burada görürsünüz, böyük bir şkaf yığılıb. Koridor, hamam otağı, isti döşəmə də, həmçinin mətbəx də, burada zal yerləşir. Nəzərinizə çatdırım ki, evdə iri qabaritli əşyalar var deyə biraz sizə kiçik görsənə bilər, amma evin ölçüsü normaldır. Belə bir zal. Zaldan mətbəxə keçid qoyulub. Mətbəxlə zalın arası bu şəkildə şəbəkə şüşə ilə kəsilib. Solda və sağda mebellər yığılıb. 85 min manata satılır bu mənzil, hörmətli izləyicilər. Bütün mebel və texniki avadanlıqları ilə birlikdə. Görürsünüz, mətbəx tam təchizatlıdır. Soyuducusu, paltar yuyanı. Nəzərinizə çatdırım ki, bu həm də keyfiyyətli firmanın məhsullarıdır. Samsung, LG, Mitsubishi firmalarının məhsullarıdır. Belə bir zal tam təchizatlıdır. Yəni alan kimi rahatlıqla 450-400 manata kirayə verə bilərsiniz. Qiymət 85 mindir. Kupçalı mənzildir. Daha geniş informasiya üçün əlaqə saxlayın. Sağ olun, salamat qalın.